Əziz və hörmətli izləyicilər, kanala abunə olun, videoları bəyənin. Bura İsmaili rayonunun İsti Su kəndinə gedirik. Hansı ki, o Geyana filmi burada çəkilib. Mən indi burada göstərəcəm sizə hansı ki, qaya partdır o Geyana filminin sonunda. Burada it burnu yığırlar. Çatırıq. 100 metr qabağdadır. O Geyana filmində bax bu qayan partladılar. Buradan yol açılır. Həmin yoldur. İsmail da bura gəlir it burnu yığmağa. Bu yolda. İsmaili rayonunun İsti Su kəndidir. O Geyana filmi də burada çəkilir. Kənddə. Gözəl bir yerdir, gözəl kənddir. Göyçay çayıdır. Yuxarıda Qalacıq kəndi var.